بسم الله والصلاة والسلام على رسول الله. أما بعد، أزل değerli Müslümanlar, her bir Müslüman bilmelidir ki, bu fani dünyada onun için değerli olan en mühim şey onun tövhididir. Tövhidi yaşamasıdır və tövhidə əməl etməsidir və buna dəvət etməsidir. Və bilməliyik ki, insan, müsəlman kimsə nə qədər də tövhidi öyrənsə, nə qədər də tövhidi bilsə, bir o qədər də onun ehtiyacı var. Bir o qədər də onun tövhidə ehtiyacı var. Çünki insanı cənnətə salan onun tövhididir. İnsanı cənnətə salan onun tövhidi, ixlası və imanıdır. Onun əməli deyil. İnsan saatlarla gecə namazı qılsa belə, insan Quran-ı Kərimi əzbərləyib bitirsə belə, insan günlərlə ac qalıb oruç tutsa belə, əgər tövhidi və ixlası yoxdursa, o əməlin nə faydası var? Deməli, buradan da nə görsənir? İlk öncə, tövhidin həyatımızda nə qədər mühüm olduğunu. Tövhidi öyrənməyimiz, ixlası öyrənməyimiz, imanı öyrənməyimizin bizim həyatımızda nə qədər mühüm olduğunu bizə göstərir. Və əlbəttə, dediyim kimi, nə qədər biz tövhidi öyrənməyə çalışsaq da, yenə də azdır. Baxın, İbn-i Teymiyyə Rahimullah buyurur ki, insanın Allahdan qeyrisi üçün olan qəzəbi tövhidin naqisliyindən xəbər verir. İnsanın Allahdan qeyrisi üçün olan qəzəbi tövhidinin naqisliyindən xəbər verir. Yəni, baxın, gün ərzində nə qədər biz Allahdan qeyrisi üçün olan şeylərə qəzəblənirik. Evdə, maşında, yolda, bazarda, qonşuda və yaxud da ki, başqa-başqa şeylərə. Və bunlar hamısı Allahdan qeyrisi üçün olan qəzəbdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm isə hədisdə buyurur ki, Mən əhəbbə lillahi və əbğadə lillah fəqad istəkmələ imanuhu. Kim Allah üçün sevərsə, və Allah üçün qəzəblənərsə, nifrət edərsə, onun imanı kamil olar. Əgər Allah üçün qəzəblənmək, Allah üçün nifrət etmək bizim imanımızı kamil edirsə, deməli Allahdan qeyrisi üçün qəzəblənmək də bizim imanımızın kamilliyinə xələl gətirir. Bizim imanımızın kamilliyinə xələl gətirir. Və bu da ki, tövhidin naqisliyindən xəbər verir. Yəni, bu alimlər bu məsələləri olduqca gözəl bir şəkildə incəliyiblər. Ona görə İbn-i Teymiyyə Rahimullah buyurur ki, insanın Allahdan qeyrisi üçün olan qəzəbi tövhidin naqisliyindən xəbər verir. Və bəzən görürsən ki, başqa bir misal olaraq, yəni bəzən bizə bunlar cüzi məsələlər görsənir. Bəzən bunlar bizə xırda məsələlər kimi görsənir. Balaca bir əməl kimi görsənir. Amma baxın, yəni qəzəb insanın Allahdan gerisi üçün olan qəzəbi insanın tövhidini naqisləşdirən şeylərdəndir və tövhidə xələl gətirən şeylərdəndir. Və baxın, Şeyx Vasiullah Abbas Məkkədə bir gün dərslərin birində belə dedi. Şeyx dedi ki, evində zəmzəm suyu olduğu halda xəstə bir kimsə dəva dərmana əl atması onun tövhidinin naqisliyindəndir. Yəni, baxın, düşünün ki, nə qədər gözəl bir sözdür. Nə qədər dəqiq olan bir sözdür. Evində zəmzəm suyu var. Və
zəmzəm suyunda şəfanın olduğunu bilir, iman gətirib və bununla belə insan xəstələndiyi zaman anında dərmana qaçır. Və şeyx buyurur ki, bu da insanın tövhidinin naqisliyindəndir. Əgər sən lazımı qədər, gərəkdiyi qədər iman etsən ki, bunda şəfa var, necə ki, Peyğəmbər sallallahu aleyhi və sələm səhədisdə buyurur, zəmzəm suyu hər bir şeyə şəfadır. Əgər sən buna lazımı qədər iman etsən, bilərsən ki, zəmzəm suyu sənin xəstəliyinə şəfadır və dərmandan istifadə eləmədən öncə zəmzəm suyundan istifadə edərsən. Və həmçinindəki digər şeylər, digər Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində varid olan təbabət üslubları. Və bunlar Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində səhih sabit olub ki, bunlar xəstəliklərə şəfadır. Və görsən ki, müsəlman kimsə xəstələndiyi zaman bunlardan istifadə eləməkdənsə anında dərmana qaçır. Əlbəttə, ola bilər ki, məsəl üçün, bunları eləyəsən, alınmasın və yaxud da ki, şəfa tapmayasan və yaxud da ki, xəstəliyin şiddətlənsin. Bu halda səbəb olaraq yenə dərmandan istifadə edə bilərsən. Şəriət bunu qadağan eləmir. Sadəcə sənin əlində 100% yəqin olaraq şəfa bilinən bir şeyi tərk edib, sanki ondan daha cılız bir şeyin arxasınca girsən. Ondan daha yüngül olan bir şeyin arxasınca girsən. Buna görə şeyx buyurur ki, insanın tövhidinin naqisliyindəndir. Baxın, İbn-i Qeym Rahimullah buyurur ki, mən deyir 8 il Məkkədə qaldım və 8 il boyunca nə vaxt xəstələndimsə özümü Fatihə surəsi ilə müalicə etdim. Həmçinin Fatihə surəsinin oxunması, İnsan özünə rüqiyə eləməsi, xəstələndiyi zaman, yəni bu da sünnədə sabit olub və şəfadır, Fatihə surəsi ilə rüqiyə olunması. Ona görə insan xəstələndiyi zaman ilk öncə bu şeyləri eləməlidir. Rüqiyədir, zəmzəm suyudur və digər şeylər. Yəni bu misalları nəyə görə çəkirəm bu alimlərin, dəyərli şəxsiyyətlərin sözlərini? Yəni, bu bizə göstərir ki, tövhidin bizim həyatımızda nə qədər mühüm olduğunu, nə qədər dəyərli bir əməl olduğunu və həmçinin bizə göstərir ki, tövhid insanın günahlarının bağışlanmasına səbəbdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bizə hədislərdə nə qədər bu cür insanları misallar çəkib. Və bildirib ki, Allah Təala onların günahlarını tövhidlərinə görə bağışlayıb. Onlarda olan tövhidə görə Allah Təala onların günahlarını bağışlayıb. Və əgər tövhid olarsa, insan qurtular. Amma yox, tövhid olmaz, ixlas olmaz, iman olmaz, əqidə olmazsa, insanın əməli onu qurtarmaz. Və buna görə də insanı cənnətə salan, onun tövhidi, əqidəsi, ixlası və imanıdır. Allah subhanahu taala istəyirəm ki, Allah subhanahu taala bizləri tövhidi gözəl şəkildə öyrənməyə və bu tövhid, ixlas və iman üzərində bu dünyadan köçməyə müvəffəq eləsin. Subhanaka Allahumma wa bihamdik əşhədu an la ilaha illa ant أستغفرك وأتوب إليك.